Kanala abunə olmağı və bildirişləri açmağı unutma. Nənə, nənə, can nənə. Deyir, mən yaşıl tablet qatmalıyam. Alasa yaşıl tablet qat. Hə, indi nəyini məliyəm bunu? Nə qoydum amma nənəyə? Qoy bura! Yox, nənə. Səfiş! Nənə, yox. Səfiş kəmasa konfet verəcəm. Konfetə sox götünə. Ala bulə. Ay bulə. Açarı götür, açarı götür, gedək qumbaranı. Ay, heç boşa düşmürəm, nə demə lazımdır? Amma keçmə, sən bizə gəl. Sən dura bil hələ. Başım qaldı filet. Yetim, gəlin baxın, gəlin baxın otağa. Gözlə nənə, gözlə, gözlə nənə, gözlə, gözlə. Nənə, sənə hədiyə gətirmişəm. Otağa gəlin, görəsiniz nə baş verdi. Gözlə, indi göstərəcəm sənə baş verdi. Gözlə nənə xilas eləyəcəm. Gözlə gözlə. Baş verir. Aa, bu nədir? Qapını aşaq. Baba, tapancağın bax, tapancaya bax, tapancaya bax, tapancağını götürürəm. Mən niyə götürəm mən bunu? Sıra nə oldu, amıq? Abla, bırax, mənə bax, dənə, mənə bax. Bu nədir? Amıq, elə yiyir. Elə, dən buna, buna, buna. Abla, baxma, bax, breakdans. Amıq, nə breakdans? Gəl, uşaq öldürəcə bizi, gəl. Ay, mənim mühəcim yerdə sürünü tullanır, ora bura məzələnsən mi? Yerin altındayım, görmürsün. Aaa, gəl bura. Amıq, nə tapın? Eyni, ay, bila. Ay, gəl, uşağı vur. Oba, şop. Moka ya. Amıq, sən ağarsan. Ay, o birisinin ənə nağarır, gör. Uy, bila. Amma yoxa çıxmam, sən divara təcavüz eləyirsən. İndi televizorla təpələşirsən. Bu nədir? Gəbra! Oba! Nənə, sən nənə. Elə bil, bu otağın altında da. Görürəm səni. Xilas elə də, butulka at. Üstümənə saat. Baba, aşkəb nənə butulka burda bu nənənə. Oy, bülər, nənə niyə o gündədir ki? Atlar nənə ona butulka, sal onu sən. Dayansın, dayansın atasam. Hə, dayanmayacaq o, yaxşı meşdə vur. Nənə... Amma... Ay, yıxıldım bura. Nə ləzzət elə adam. Nənə niyə bizə nə olacaq qaydı? Amma, sinxron oynuyurdu, qey xəbərim var. Az, az, bu tərəfə bax ki. Ala! Qapı qırıldı. Su c*** açırlar. Qırırsan atsızı, oy bila! Ala bila! Nənə! Nənən ağlasın səni, bura gəl. Ala, nənən ağlasın səni, bülə. Nənən ağlasın səni, ala! Amıq, ay bilə, breakdans cəhd eləməyə məncə, gəl, gəl, az gəl. Ay, çox, çox, qırdım, qırdım, gəl. Oy, bülə, sən nəymişsən, Terminator, bülə, Terminator nənə. Az gəl, az gəl, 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 divara yaşamaq gedirəm, bülə. Amıq, eləmə, birdən yenə gələrsən divara. Babaq, babaq. Amıq, şqaflar atır, şqafların içində bıçaqlar var. Aa, balta attım əm üstümə. Bala, babaş. Ay bilə, ay bilə, ay bilə, ay bilə, ay bilə, ay bilə. Yoruldum. Dincəlim burada biraz. Az, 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 az. Mən keydirəm, sən vurursan. Ay insanlar, ay insanlar, nəyə götürürlər? E düyməsindən, amma. E, eynən. Ay bilə, ay bilə, ay bilə, ay bilə. Az, qapıdan sonra yavaş oldu, ax, təzgin var sən. Gəl bura. Ax, gəl bura, bləd. Analiz et. Qəşək qoydur amma. Ay, bələ. Allah. Davay, basketbol, bələ, avtobus. Futbol, bələ.
Az yine tutma. Sürmürəm. Nə? Apın qırıqlarını götürən birəm mən. Ay bilə. Mənə nənə nənə can nənə götünə badım can nənə. Amma fərz elə ki, sənin nənə şey maqəşsən və bu oyundakı sənin nənələrin lezbiyan olub cavanlıqda. 40 yaşında da səhər götürürlər. Tak, lezbiyan nənələrin əlin. Oğul mənim üstümə. Öl. Bir oy bülə. Atari otaymış. Şoker gədə. Bəliyyə! İştətdim onu, bak olur da, gicbəsər! Sən bliyyət, sənin bu balaca vaxtında o nə sözlərdə deyilsən bliyyət? Sən örgədin, sən aynə! Toğraş bliyyət! Mən nə vurdu? Mən nə vurdu? Babaş nənə bliyyət, hardasan? Aaa, babaş nənə mənə zəhərləndirir bəyəxtəndən. Təmiz süveci mi çək bəbəsi şey zəhərdə? Bəbəsi nə idi lan? Nəbəsi? Sən böyümə yaşındasan, sən bunlara yaxşıdır.